Çox sağ ol Əli, çox sağ ol komplimentlərinə görə. Mədiş gülür və belə tutub başını Mədiş bu dəqiqə. Vallahi. Deyir də özün bilirsən də. Bax Mədiş, bu da bax İlahənin mamasının paltarı da özü yuxarıdadır, indi gəlib bundan ötürü. Ailə çıxdı paltarın, gəl apar. Aha. Nənənin paltarı. Yox canım Gülə xanım, yox heç elə şey olmaz. Anı. Gəl nənənin paltarını apar, çıxdı karofkadan, özü gəlməyəcəyi bilirəm, utanacaq. Ki canlıya çıxartdı məni. 28 Elə deyəcək. Aha, qiymət sabaha inşallah bəlli olacaq, narahat olmayın. Mədişdir, 44 bəsdir. Bu zakazdır. Evin zakazıdır, ailənin zakazı. Gülə xanımdan küsmüsən? Nə? Gülə xanımdan. Yazır ki, əli məndən küsüb. Gülə xanım, hansı Gülə xanım? Sultan Səba. Yox, salamladım. Salamlamayıb yaxşı, Gülə xanım. Ondan küsərəm, o mənim canım ürəyim. Gəl bura görüm. Görün burada kim var? Salamlayıb, şəm zirastı üçün. Söhbət elə xanımlar darıxıb etsən üçün danış olarla. İki kəsdim, üçün istəsin. Hə, sən də darıxmışsan. Bax, əzizlər hamısı buradadır. Sən necəsən? Az qalın məktəbə. Tətil necə gedir? Nənəvin paltarı gəlib. Davay gəl, mənim yanımda qalır, gəlmişkən xanımlara göstərək. Allah, bizim təbəssülərin, ha. Atam balaca köməkçisidir. Belə gözəl dondu, burasında da brilliantlar. Ooo! Rimeni ilə ölçü 42-dən 50. Yoo, 46. 50-60-dır bunlar, 50-dən 60-ı. Ama material işte o, şovku bu. Danış da. Tamam. Hə, sonra, nə? Klasik şalvar, kostyumlar. Esma, sən atanın yanına keç, quzum. Sən gəldikcə mən arxaya gedirəm. Atanın balası yazırlar, brilliant. Belə bir gözəl yubqalı. Quzum, o yubqalı da şalvar. Şalvar kostyum, leopardik. Burasında ciblər. Aha, yalancı ciblər də olar. Bunlar nədir biz? Zalatı manyet ki. Baka, bigi bigi, gedə babişkonun paltarını apar. Hə, xanım. Nənənin paltarını da apar. Super kostyum bax, o mədiş idi, doktor üçün giyir. Bu da ilaçdır. Bax belə, hamımız üçün giyir. Ala. Bax belə. Çox gözəldir. Superdir, super, super, super. Bax belə. Esma, mən səni çox sevirəm. Şirin dilinə qurban. Esma, sən o qədər gözəl sözlər yazıb burada xalalar, bibilər. Çox sağ olun, deyir Esma sizə. Gəl sağ olunlar. Getdi. Get, ver, gəl sağ olunlar. Unutdur, sağ olunlaşmadın. Ya da gələrsən sonda. Bu da gəldi. Əli bəy, Esma deyən şuba gəldi. Esma nəsə şuba deyirsən. Maşallah gününüz olsun. Çox sağ ol məhzlər. Allah bütün balaları qorusun, bizlər də olar. Dərdin bir şeysə hamısı var ya da gələcək. Super kostümü almışıq iş üçün. Payız üçün. Bugün nə qədər qadın istəyirdi məndən iş kostümü. Hamısı bir çeyrinin kostümləri. Esmaya, ayda, ürəklər, güllər, hər şey gəlir. Esma üçün nə gözəl yazır. Çox sağ ol məhzlər. Superdir. Barxıt düymələr, norka. Uca qışdı deyənə norka aksesuarla, bax belə, qəşən kostümdür, çox qəşən kostümdür. 50-dən 60-əcəm, nə görürsünüz hamısı 50-dən 60-əcəm. Çox sağ olun əzizlər, bütün balaları, çox sağ olun. Hər kəs Esmaya yazır, çox sağ olun, sevinç xanım. Dərslər necəsiz başlayır qızım? 15-16. 15-i necən işləsən də, Allah qoysa. Biz məktəblərinə bax başlayır. Hələ hamısı 16-sı. Bizdə 9-u. Bizdə 9-u başlayır. Bir də 9-u ona görə soruşan bir neçəsidir? 9-u da. Hə, bax indi var iş qabağı alış-veriş üçün gəlin bax məktəb, universitet. Bax indi tədris mövsümü üçün gəlin alın da. Bax gəlin görün ki nə mallar gəlir. Hə, 3 qızımın üçün də yola sal. Birincisi də ikisini məktəbə. Bax belə, hə, bax belə. Yövsə qalını qaradı ki, dərs başlayır, bunun da olar. Hə, taşsın, deyirəm də, oca deyirəm, Ayda, Banu, Esma. Ayda böyük qızdı, Banu, ortancılı, Esma da kiçik. 50-60 bədər.
Geldi de Aytaç'ın zakazları. Ne gelip? Ne zakaz edeyim Aytaç? Gel oğul. Aha. Onun zakazlarıdır. Kaçtığıma bak ne hanım. Aşağı ki düşmürüm bütün günü yukarıda. Hiç bilmem kimin ne zakazı var, ya, kim vardı. Kaçtığıma ya. Ne güzel kostümdü bu belə, lürik saplarla işlənilib bütün. Artıq bu Novogodnudur da, toy, nişan. Artıq yeni ili düşünmək lazımdır. Bəli, bax, ilahi özə bax, sənin kostümündür, mədişlə sənin. Hə, mədişlə bax. Mənim, bəli. Şalvar, bax, tam bir sizin şalvardır ya. Aha. Yəni, giyinin olacaq sizə. Nənə üçün göndərdiyiniz don hansı razmer idi? Var da, 50-60 var amısın. Nənə üçün 54. 50-dən 60-a cəmi var. 2 dənədir, biri getdi, biri qaldı. Gəlib oturub arvad karokkanın başındakı çıxsın ağzını, o həmişə çıxır, ona çatmır. Valla o, yazıq arvad, o malı bəlkə 5 karokka gözü. Aynənə sənə verərəm də, qoy satım sonra sənə üçün gələr. Bir dənə paltar beğənmişəm. Aynənə, gəlirəm çatıram qızlar satıb, gəlirəm çatıram qızlar satıb, qorunlar mənim üz-üzə. Üstünə gəlir. Keçən gün çıxmışdı, hə, hamısı qutardı, indikindən veririk ona. Bax belə. Əlisi var, var əlisi. Gələrdi, giyib baxardı, hə, hanımlar. Gəlməz. Esma. O da bir iş idi bir dəfə nənə. Lurex, Lurex, super malı, super malı. Esiyor. Gəl bura görüm. Darıxmırsınız yuxarıda. Nənə Azela. Gəlir, gəlir nənə də. Canı suludur, gəlir canlıya. Gəl ay nənə, gəl. Hamı sənə istəyir burada, gəl. Geldi. Nenecan, nenecan, gel. 50-60 qəşəng var, belə kutu almışıb. Super malı, super malı. Böyle. Çok yaxşı mallar geldi, maşallah, maşallah. Hiç özüm gözləmirdim bu karokkanı ki, belə gözəlliyində mallar belə tezliyinlə gələr. Gör nə qəşəng şeylər gəlib. Buna bak, koftaya bak. Koftanın bağı atılığına baxmayın. Bundan da nəniyə götürək. Gör nə qəşəyin. Çox qəşəyidir. Gör nə bağı atı postadır. Yəni, giyəcək deyə deyirəm bundan götürək. Mallar hamısı qəşəyindir. Prosesə, hər adamın öz tərzi vardır. Nənə belə giyinmir axı. Yo, yo, yo. Bu vaxtı super kostümdür. 50-60 bədən kostüma bax, eyləyə. Çox qəşək kostüm. Modlu kostüm. Mal da yum yumuşaq. Ayda mala bax. Baxam. Parçanı at qoymamışam. İnteresli parçadır. Buradakı detallarına baxın. Yox, mənim bir dənə sportivnim vardı Armani'dən. Toşun o parça diye. O kostümlar 600-700 manatdır. Bak, eyni o parçadır. Həqiqətən o Armani kostümünün parça. Armani parçadır bu. İnteresli parçadır. Super malı, super malı. Heləsi mi, beləsi mi, ay hanımlar. Ürəyiniz necə istəyir, hər birindən var. Gəlin, ha. Gəlin dayı. Nə desə bəyənmi bəndə. Gəlmədi. Nənə elə bilə nənə dörü, kaprizli nənə dörü. Əşi olsa nənələr hamısı elədi valla. Kaprizləri yaşlı qadınlarımızın. İnanın ki, dünyaya sığmır kaprizləri. Nənə yoxdur qeybətli eləmə. Valla kaprizləri hamısı elədi. Aha, salam neçədir sabah şey inşallah. Gəlmir. Qoyun gözünüzü yolda. Bu mal o qədər xoşumuza gəlir ki, biz zakazlardı gətirmişik. Bak, zakazlardı gətirmişik, hamı istəyir. Ay, bu başqa cür. Gəlir, gəlir. Hə, gəlirlər. Hə, deyə təşrif buyurur Leyla xanım. Ay, Leyla xanım, çək o tərəfi. Gəl, dayı, gəl. Esma gəlir, gəlir, Leyla xanım, yuxarıdan gəlir. 28 metro stansiyası yaxınlığında. Ay, mama, hoş gəlmişsən. Hoş gününüz olsun. Axşamınız xeyir olsun. Ama gəldi istədiyin don. Necəsiz? Biz yaxşıyız, sən yaxşı ol. Bu da mən. Tam sənə görmək istəyirdi. Uzaqda. Nənə olub podiumun nənə modeli. Aftan belə biraz. Nənə, sən bu paltarı istəyirdin, yadındadır. Axır ki, gəldi. Ah, çox gözəldir. Geçək paltardır. Yüngüldür. Bu da olur. Hə, də istəyirdin, gəldi, olur da, yaxşıdır. Bu biraz mübarəkdir yazın. Baba problem eləyər. Baba problem eləməz, modnudur indi. O bağlayacağım onun üçün. Görmüşsən. Daha tebinə girmək lazımdır.
Ayaklaşma lazımdı dedim. Anne bes bir daha bundan giy bak hele gör necedir. Ne buna bak gör hele. Onu üstten. Böyle şey giyersen yoksun. Peki bir giyersen bak. Ha birinci. Sen geç gittin kızım. Düzün ana böyle giymir ha. Yok bilirim bu şubası var giyemiyor. Dublonkası var giyemiyor. Paltosu var giyemiyor. Esma indir tamam. Gör ne kaşar. Ağır çekili adam abi. Gel nene biraz buraya gelmen bir daha edeceğim. Yakına gel. Şürekan kaynana özünüz bilin artık. Maşallah neneye çok yaraştı. Mübarek. Akşam da. Nene oldu? Fransuzki nene ha. Ha, Paris'ten gelir. Paris'ten. Nene Paris'te. Esma gel nene yanına. Kemer taksın. Bir tane hanımlar istem ki Esma'yı görsün nece nenesine benziyor. Gel gel. Kemer taksın takmasın. Taksın ama nene hiç böyle öğreşmemişik görmeye. Yaksın, olmadı kızın öğreşmiyor. Vallahi öğreşmem. Peki Tamara Hanım'ın. Tamara Hanım'ın istiyor. Nene yok. Tamara Hanım'ın istiyor. Gel bunu giydir nene be. Bak bunu giyiner. Aç düğmesini giyiner. Bunu giyiner. Çok hoş gördü. Sizlerden herhalde Abbas var. Teşekkürler. Nene ne çekiyordu o diyebilirim. Yaraştı mı bari? O bir mesele ki gözü gelerek. Maşallah neneye çok yaraştı. Mübarek de. Allah ömür versin Leyla Hanım'a. Teşekkürler. Büşra Hanım çok sağ olun. Nazim minnettarım. Bakalım. Nene geç sen bunu giy. Onu baba bilirim danışacak ki sen götürürdün Ali hara bakıldı. Onu bağlayarım da küreğinin nene için. Bu arada yapıştı. Gel ben açayım sen için. He açtı. Gel. Gel. Neneye don yaraştı. Yaraştı. Bu ceket kim pencek? Bu yaraşırdı ama da. Bu necədir lan sen bak gör. Bu yaxşıdır. Göz düğünleme. Qalsın açıyor. Bu qalsın. Nene bağlır ki görsün bağlanır yoksa bağlanır yoktu. Bağlanır olur ama. Bunu düğünleme. Tamam böyle yüngül şeyler yapacağım. Adama rahattı gezmeye. Maşallah minik düşmeye. Ay maşallah. Nene, sen de madel eriyeyi de koydun da. Valla sen de. Gelin bunu giyinin gel nene burada. He? Giyinin gel. Müdür dedi. Kabandır dedi koyun. Nene de o benim dolmandı sizden almışım. Ne güzel can sağlığı. Esmişler nene getirdiler. Mübarek de teşekkürler. Şimdi göreyim nene hansını seçecek. Bence bunu da bunu yoksa onu. Bu ona yaraşacak. Yok onu giymeyecek nene.